heç bizə demədi. Bir də onu dedi ki, mama, mən sərsəri, məni oyadarsan tezdən gedirəm. Bəs hərbi çağırışdan çağırırlar. Deyirəm ki, bəs mən evdə oluram, bəs heç bir zəngi gəlməyib. Mama, bir də 10 dəqiqə, 15 dəqiqə belə gecikmişdi, taksinə mindi, getdi. Getdi, bir də zəng elədi yolda ki, mən gedirəm. Dedim, yaxşı yol. Elmirə xanım deyir ki, bütün qohumlar, qonşular Ramili gözləyirlər. Həmişə bizi görəndə deyirlər ki, tədarük görmüşük. Ramil qayıdan kimi hədiyyələrlə sizə gələcək. Çünki Ramil kimi oğullar könülləri fəth edib. Könüllü gedib yazmışdı. Allaha min şükürlər olsun. Qələbə ilə. Qələbə səsini eşitdi. Şükürlər olsun. Deməli, Füzulinin. Bir də Xocabənddə. 36 kəndindən almasından iştirak edib. Bir dənə oğuldur da, baxmayaraq da, hələ hamı bilir də, ana necə hisslər keçirdir. Mama, valla yaxşılıqdır. Sonra vuruşandan sonra, kəndlərin adlarını deyəndən sonra, qələbədən sonra bizə bildirdi ki, bəs mən bunlarda olmuşam, vuruşmuşam. Nə bilim, böyük hissdir, belə qururluyam. Fəxr edirəm mənim öz oğlumla. Bütün Azərbaycan balaları ilə fəxr edirəm. Şükür Allaha ki, sağ-salamatçılıqla başa vurdular. Ramil maliyyəçidir. Döyüşə yollanmazdan əvvəl özəl şirkətlərin birində audit işləyib. Daha sonra könüllü olaraq cəbhəyə yollanıb. Atası Ramilin cəbhədən göndərdiyi şəkillərinə baxaraq oğlu barədə danışır. 2015-2016-cı ildə hərbi xidmətdə olub Gəncə şəhərində. Manqa komandir olub. Bu döyüşlər başlayandan könüllü olaraq əvvəlcədən iyul ayında da, aprel döyüşlərində də getmək istəyirdi, nəsə alınmadı. Amma bu döyüşlər başlayandan əvvəl, sentyabr ayının 21-də könüllü olaraq yazıldı, getdi. Gedən kimi də bir həftə burada qaldı, təlim keçdi, apardılar döyüş. Ayın 27-sindən döyüşlərdə iştirak edir. Sentyabrın 27-sindən döyüşlərdə iştirak edir. Xocabəndin alınmasında, Füzulinin alınmasında böyük işlər görüb, yüksəlikləri alınmasında bayraqlarımızı sancıblar. Dedim, mama, sən bilsən oğlun nə eləyib burada. Məncə böyük fəxrdir. Çox o söhbətlər eləyəcək, balam. Çox hörmətdir uşaqdır, çox. Məhlərin hamısının böyüdən kiçiyə kimi hörməti var balamın. Çox ağıllı baladır. Yaxşı oxuyub, idmana gedirdi, takvando üzrə. Respublikada birinci yeri də tutub, ikinci yeri də tutub, rayonlar üzrə də tutub, üçüncü yeri, ikinci yeri. Ramil Sərəfilbəyov şəhid olan əskər yoldaşlarının döyüş zonasından çıxarılmasında, yaralı əskərlərə yardım edilməsinə köməklik göstərib. İndi Elmirə xanım oğlunun qayıtmasını gözləyir. Sonra da gözləyir ki, Füzuliyə, Xocavəndə getsin, oğlunun döyüşdüyü yerləri görmək üçün. Əyağımı orada basamı deyəm, mənim balamın da burada əziyyəti var, vuruşub. Nəm qanı bahasından, balalarımızın qanı bahasından o torpaqlar alındı. Şəhidlərimizin ruhu şad olsun. Onların qanı yerdə qalmadı. Tüm şəhid anaların qarşısına baş əyirəm. Əllərindən öpürəm. Başlarına dik tutsunlar. Bizim torpaqlar uğrundalar. Hərək olublar. Rəhmətə gediblər. Şəhid olublar. Şəhid böyük bir zirvədir. Nə bilim, qazilərə də can sağlığı versin. Biz heç vaxt deməmişik ki, məsələn, mənim balam, ümumiyyətlə bizim balalarımız torpaqları azad elədilər. Başda prezidentimiz olmaqla, Allah ulu öndərimizin, ulu öndərimizə rəhmət eləsin, Ali Baş Komandanımızın canını sağ eləsin, Cənab İlham Əliyevin rəhbərliyi ilə, bizim ordumuzun köməyi ilə torpaqlarımız alındı. İşğal olunmuş torpaqlarımızda Azərbaycan bayrağının sancılması ordu, xalq, Ali Baş Komandan birliyi ilə mümkün oldu. O birlik Azərbaycanın bütövlüyünü təmin etdi. Bizim prezidentimizin İlham Əliyevin 3 kəlməsi var. Belə necə lazımdır? Hər uşaqdan böyüyə kimi onu biz işlədirik. Yaşasın Azərbaycan. Yaşasın bizim gözəl ordumuz. Qarabağ Azərbaycandır. Nida.